Niyə qazilərimizə, qazilərimizə niyə 100 min adam baxmır? Deyirəm, qulaq as da mənə. Qazinə niyə 100 min baxmır? Söhbəti vurma. Mən 100 manat qazanıram. Bəli, bugünkü gün Abi qazidə qulaq 100 as, min hə, baxmırsa. qulaq as, qulaq Mən as. qazimə 100 min adam baxmayıb, bu Vəlizada nə, baxırsa uşaqlar? və indi də deyirəm. Mənim o 105 min adam qazimi yada salıb 105 min qaziyə baxmırsa, Vəlizada baxırsa deməli o adamlarda problem var. Sən bugünkü gündə qazi ilə Velizadə eyni təbəqədə tuta bilməzsin, haqqın yoxdur. Eyni təbəqədə tutmaq başqa şeydir, müqayisə etmirəm mən. Deyirəm ki, Yoxdur. 100 min adam qaziyə baxmalıdır. Vəlizara yox. Mən bunu deyirəm. Sonra var başqa qaranlıq qalan. Sənin Ona nə baxan danışım, on mən nə deyirəm? Sən bir dənə sığortanı Ay bilərsən qaqaş, ki, mən ona baxanı onun tayı bərabəri demişəm. Qulaq as, Sözüm qulaq var. as. Ay gör nə deyirəm, hə? 105 mindən sən nə Mən demək gör, istəyirsən? Adım var. Bir həyata sahibsən ki, kiməsə fikir bildirirsən. Mən bəli fikir bildirirəm. Mən istəyirəm ki, mənim vətənimin gəncləri, vətənimin belə deyək, az yaşlıları Vəlizara baxıb deməsinlər, ha buna 105 min baxır, qoy mən də onun kimi hərəkət eləyim, mənə baxsınlar. Mən elmi, biliyi, savadı, incəsənəti, sənəti, peşəni təbliğ edirəm. Mən belə şeyləri təbliğ edirəm. Mən məsəl üçün, Vəlizara, qulaq as. Hə. mən istəmirəm ki, mənim qazimə, məsələn, canlısında 5-10 nəfər olsun, Vəlizara 100 min baxsın. Qulaq as, gör nə deyirəm. Mən Mən əziyyət bunları təbliğ edirəm. Var sözüm, etirazım var. sözümü kəsmə. Mən sənin sözünü Etirazım kəsməm. var, həyə yox, uzatma. Mən əziyyət Etirazım çəkib, var, həyə qulaq yox. as da, gəl lan, ora Həyə gəl. yox. Ora gəl. Həyə yox, etirazım var, həyə yox. Bəli, o 100, Gözlə. 100 min adam onun canlısına baxıb, qazinin canlısına baxmayan 100 min adam özünə dəyər vermir. Mən bu bunu gün deyirəm. işləyib əziz ki, pul Gəlsin, qazanamsa, üzünə də mən istədiyim adama belə çox dəstək olaram. Sən mənim Vəlizara dara qazancıma durursan, Vəlizara tərəf durursan. izləyicilərinə, izləyicilərinə, izləyicilərinə. İzləyicilər kimdir? İzləyici sənə baxan, səni dəstəkləyən Sən adamlar deyə deyil. bilərsən ki, o 105 Sənə min baxan, səni dəstəkləyən adamlar deyilmi? 105 Sənə baxan adamlar qulaq as. kimlərdir? Səni 105 sevən min. adamlardır da. 105 Mən də min. deyirəm, onu sevən adamlara Allah elə övlad nəsib eləsin. O 105 min nəfərə Allah elə övlad nəsib eləsin. Başına gəlsin, ondan sonra onlar başa düşəcək. Mən bunu demək istəyirəm ki, Hə, gənclərə hə. yaxşı şey təbliğ edək. Gənclər düz yolda olsun. Kişi kimi kişi olsun, qadınsa qadın kimi qadın, qadın olsun. Gənclərimiz onlara baxıb deməsin, Vəlizara 100 min baxır, qoy mən də belə eləyim, mənə də 100 min baxsın. O 100 min adam, 100 min adam nəyə görə deyirəm, dəyər vermir özünə. Sabah bir gün sənin oğlun ola bilər. Sənin oğlun baxacaq ona, deyəcək, hə, bu belə eləyir, 100 min baxır. Qoy mən də baxım. Normal bir şeydir bu. Hə ya yox. Mən də Normal istəyirəm bir ki, şey. gör nə deyirəm. Normal bir şeydir. Normal bir şeydir bu. Hə ya yox, qısa və konkret. Nə normal? Uzadıb məni yorma. Nə normal? Normaldır, normal deyil. Normaldır, normal deyil. Nə? Normaldır, normal deyil. Nə, nə? Vəlizar kimi oğul, belə deyim. Vəlizar kimisi istəyərsən elə bir övladın olsun. Mən ümumiyyətlə mən istəmərəm heç oğlum Yox, olsun. söhbət bağlandı. Gecən xeyrə qalsın.